Pilotsuz uçuş aparatı texnologiyasına ilham verən canlı hansıdır? Təbiətdəki möcüzələr alimlərin kəşflərinə ilham verməyə davam edir. Çoxumuz fərqində deyilik, ancaq indi istifadə etdiyimiz ağıllı texnologiyaların bir çoxu heyvanların yaradılışından sahib olduqları mükəmməl xüsusiyyətlər təqlid edilərək hazırlanır. Hal-hazırda tədqiq və inkişaf etdirilən bu yeni texnologiyalardan biri də yapışqansız yapışma xüsusiyyətinə sahib pilotsuz uçuş aparatlarıdır. Bəs bu uçuş aparatları hansı sahədə istifadə ediləcək? Alimlər bunun üçün hansı canlıların xüsusiyyətlərini təqlid edirlər? Dünya üzrə məşhur texnologiya şirkətləri gələcəkdə bağlama çatdırması üçün pilotsuz uçuş aparatlarından istifadə etməyi düşünürlər. Əgər müvəffəqiyyətli olsalar, bir gün sifariş verdiyiniz pizzanı ya da internetdən satın aldığınız musiqi disklərini qapınıza pilotsuz uçuş aparatları gətirə bilər. Ancaq bu texnologiyanın qarşısında hələ də bir çox maneə vardır. Məsələn, uyğun eniş sahəsi olmazsa, aparatlar düzgün eniş edə bilməyib aşırlar. Amma hər hansı səthə yapışa bilsəydilər, bu problem həll edilmiş olardı. Bu problemi həll etmək üçün tədqiqatçılar təbiətdəki möhtəşəm yaradılış möcüzəsi Gekkonlardan ilham aldılar. Niyə alimlər kuryer kimi xidmət edəcək pilotsuz uçan aparatlarda Gekkonları təqlid etdiklərini söyləyirlər? Sualın cavabı çox sadədir. Çünki Gekkonların ayaqlarının altında hər hansı yapışqan maddə olmamasına baxmayaraq, hər səthə çox güclü bir şəkildə yapışa bilirlər. Gekkonların ayaqlarının altında milyardlarla balaca tükçük mövcuddur. Bu tüklər birlikdə möhtəşəm molekulyar maqnit qüvvəsi meydana gətirirlər. Bu elə bir qüvvədir ki, Gekkon olduqca kiçik olmasına baxmayaraq, bu tüklü ayaqlar ona 120 kg qaldıra biləcək qüvvə təmin edir. Mükəmməl bir mexanizmdir. Bununla da bitmir. Gekkon çox güclü şəkildə səthlərə yapışa bilir. Görürsən, yapışdığı səthdən necə ayrılır? Gekkonlar saniyədə 15 dəfə ayaqlarını yapışdırıb təkrar geri qaldıra bilərlər. Bu fövqəladə yaradılışı fərq edən elm adamları yapışqan maddə istifadə etmədən zəminlərə yapışma xüsusiyyətinə sahib pilotsuz uçuş aparatları üzərinə çalışırlar. Əgər müvəffəqiyyətli olsalar, 14 mərtəbəli binanın şüşəsinə yapışaraq pizzanı şüşədən təslim edən pilotsuz uçuş aparatları görməyimiz mümkündür.